yerli əhali və xilas edici qrupların uzun müddət axtarışından sonra bugün itkin düşmüş sonuncu şəxsin cəsədi aşkar edilib. Bununla da axtarış işləri sona çatdırılıb, deyə o bildirib. Əli Şuhudi əlavə edib ki, aşkar edilən sonuncu cəsəd 22 aylıq Pərinaz Hidayəti adlı uşağa aiddir. Cəsəd Azərşəhrin Teymurlu kəndində Şəhid Sərdari kanalında aşkar edilib. Bu arada Ordubeyşin 13-də yağan güclü yağışlar, Güney Azərbaycanın Nəmin və Germi şəhərlərində fəsadlarla nəticələnən sel və daşqınlara səbəb olub. Germidə 12 məhəlləni sel basıb, nəticədə 50 evə ziyan dəyib. Daşqın suları Nəmin şəhərinin Ənbəran bölgəsində də fəsadlar törədib.